Ömrünün üstüne yazın anamı. Ömrünün üstüne yazın anamı. Teşekkür ederim değerli dostlar. Yaman çekilmiş sensiz yaşamak. Könlüm gece gündüz ağlar gayet gel. Seveni bir günde 100 yol öldürer. Yarsız ötüp geçen çağlar gayet gel. Deme geçen keçir olan olubdu. Vaxt olub boşalan bir də dolubdu. Sən gedəndən saralıbdı, solubdu. Gül açmır bağçalar, bağlar. Qayıt gəl. Əsrətin ömrümün sarayın çəkir. Qəlbim haray çəkir, gözüm qan tökür. Sicayət vətəndə qəriblik çəkir. Qürbətə dönübdü dağlar.